Qəzaların qabaqlanması üçün keçirilən ən mötəbər tədbirlərdən biri də məhz müxtəlif bölgələrimizdə reydlərin təşkilidir. Gəncə şəhər ərazisində hərəkətin təhlükəsizliyinin təmin olunması, yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədi ilə reydlərə başlanılıb. Şəhər Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları yollarda piyada zolağından istifadə etməyən, yeraltı və yerüstü keçidlərdən keçməyərək özlərinin və başqalarının həyatını təhlükəyə atan piyadaları məsuliyyətə cəlb ediblər. Qayda pozanlar İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq cərimələniblər. İlin 6 ayı ərzində Gəncə şəhər ərazisində baş verən 36 yol nəqliyyat hadisəsi nəticəsində 9 nəfər həlak olub, 33 nəfər xəsarət alıb. Qəzaların 26-sı piyadaların vurulması ilə nəticələnib, 8 piyada həlak olub, 19-u isə xəsarət alıb. Son vaxtlar Gəncə şəhər inzibati ərazisində avtonəqliyyat vasitələri ilə piyadaların vurulma halları artmışdır. Bununla bağlı tərəfimizdən ətraflı təhlillər aparılmış, təhlillər nəticəsində müəyyən olmuşdur ki, bu cür hadisələrin əsasən səbəbi sürücülər tərəfindən ötmə, manevr etmə, yol ayrıcını keçmə, nizamlanmayan piyada keçidlərindən piyadalara yol verməməsi, sürət rejiminə əməl olması, sərxoş vəziyyətdə nəqliyyat vasitəsini idarə etmə, piyadalar tərəfindən isə müəyyən edilməyən yerlərdən keçməsi nəticəsində baş vermişdir.